dəfə verilmiş Bəşirin. Arba da aldı. Yox, mən belə bir məmur, xatırlamıram. Bilmiyorum, bizim məmurlar hamısı gözəl. Mən özüm də dövrəsiz olmuşam, mən yanı bizim məmurların hamısı gözəl. Heç birisi yox. Heç bilim. Xatırlamıram. Azərbaycanda doğmasalar, o heç vaxtı özü öz başına getmir. Hələ keçkin. Oturmamıram elə bir şey, bizdə olmuyor. Hatırlamam. Bizi siyasi məsələlərə qatmayın, xahiş edirik. Mən xəbərlərə baxmıram yəni ki. Öz xoşuna gidəməyəm, bu xatırlamıram yox. Bəlkə də olub, amma yəni biz tanımadık. Ya da ki, ümumiyyətlə, gizlincə verib çıxıb gedim yəni. Mediyə xəbər eləmiyik. Hatırlamam. Kim verər ki, vəzifəsindən imtina? İstifa kim verər? Heç kim. Müsəllim o özü vermədi. Batı Miram, Valla Şövkət, dövlət katibi istifa verir. Dövlət katibi. Bir də informasiya, mətbuat və informasiya naziri Sabir Salman. İstifa verir, Ayaz Mütəllik verir. Səhirəm mən isə. Dəqiq etmirəm. Mən eşitləm. Tenis yazıyor, WhatsApp yazıyor. Sadece bir tane bir şey. Bir tane bir şey.